fəaliyyətində problem olmayan sosial şəbəkələrdə milyon terminallarında problem yarandığına dair paylaşımlar edilib. Məsələ ilə bağlı milyon müştəri xidmətlərinin rəhbəri Ülviyə Əfəndiyeva ilə əlaqə saxladıq. O, Oxu Azı açıqlamasında milyon terminallarında ödənişlə bağlı heç bir problemin olmadığını deyib. Sosial şəbəkələrin fəaliyyətində müəyyən problem yaşanıb. Lakin bu problem terminallarda ödəniş sisteminə təsir etməyib. Terminallar vasitəsilə həyata keçirilən ödənişlərdə heç bir problem yaşanmayıb. Sistem nəzarət altında saxlanılır.